Şot gelirse 100 numara. Bir daha çay. Neyse. Vallahi. Görürsen mi? Ora. Ya, onların evleridir. Ha, orada yumurta koyup çoxalıb oradan gelip girirlər. Yemek olsaydı söyledim. Gel. Ağaclar hamısı böyle eğili durub, görürsən? Gördüler öten. Ördəkdirlər də bunlar, bax. Uşaqla gəlmir, çox. Körpəylə azalda gəlir. O gözəlliyi. Gözəl, hamısı gözəldir, hamısı. Super. Böyle bir şey tatlı olur. Orada yani öyle oraya gidende orada tüccanlar var. Tüccandan soruşsanız onlar bilirler. Lahaza gedirlər. Bəli. Yani yoldaki tüccanlar var. Onlar bilirler. Yazı Elə kururlar kiraya. tərəfə qabağa getsək gedib bu şəhərə çıxır. İsmail Bak buradan gidersin şehir tarafa gidende görərsiniz orada Lahaza